Hədəf palmalı olmamaldı. Palmalı unsuz da hədəftədir. Bunu Palmalı şirkətinin ictimai əlaqələr departamentinin rəhbəri Fidan Quliyeva bildirib. Onun sözlərində görə Mübariz Mənsimovun işi və şirkətin hazırki fəaliyyəti ilə bağlı bütün məlumatlar bəyanatlarda, mətbuat üçün məlumatlarda, hətta sosial şəbəkələrdə açıqlanır. Fidan Quliyeva deyib ki, deyilən hər bir söz Mübariz Mənsimovun işinə yaxud Palmalı şirkətinin fəaliyyətinə mənfi təsir göstərə bilər. Bu səbəbdən Mübariz Mənsimovun işi və ümummilikdə şirkətin fəaliyyəti ilə bağlı bütün açıqlamalar şirkətin rəhbərliyi və vəkillər səviyyəsində razılaşdırılır. Mən dediyim hər bir söz, hər bir sözə görə mən məsuliyyət daşıyıram, çünki mən şirkətin sözçüsüyəm. Və nə isə yanlış desəm, məhkəmədə bu bizə qarşı çevrilə bilər. Ona görə də Mübariz bəyi qorumaq üçün çalışırıq ki, vəkillərlə məsləhətləşərək, nəyin uyğun olduğunu bilərək o şəkildə paylaşırıq. Yəni. Almalı şirkətinin rəsmi nümayəndəsi onlara deyib. Mübariz bəy üçün qanun qarşısında boynumuz ipdən də incədir. Ona görə hamı, xüsusilə bloqerlər, internet televiziyalar və ümumiyyətlə jurnalistlər bu məsələdə maksimum dərəcədə öz ifadələrində diqqətli olmalıdılar, lakin bu heç də o demək deyil ki, Mübariz Mərcimovun azadlığa buraxılması tələbi ilə hazırlanan müstəqil verilişlər olmamalıdır. Bir neçə televiziyalar ki var, onların bu gün İnternet televizon olması çox zəruridir. Çox ehtiyac doğuran bir şeydir və mən qəti şəkildə bizimlə balı mübarizədə geri çəkilməyinizi istəmirəm. Qəti şəkildə tənqidi xarakterli də ola bilər bu verlişlər, tərifdə də ola, şey ola bilər, hər şey ola bilər. Hər şey ola bilər. Hər şey eşidirik, hər şey görürük. Vacib məqamlardan biri ondan ibarətdir ki, Palmalış şirkəti mübariz Məncimovun qoyub getdiyi bir əmanətdir və bunun qurulması üçün düzgün addımlar atılmalı, Mənsimovun və şirkətin nüfuzuna zərər vura biləcək sözlər deyilməməli, dəqiq olmayan məlumatlar səsləndirilməməlidir. Mübarizə aparmaq lazımdır, durmamaq lazımdır. Tam hamının özgür şəkildə getməsi çox gözəldir. Biz bilməliyik ki, əsas hədəf nədir? Biz nə etməliyik? Mübarizbi oradan çıxartmaq üçün, Mübarizbə bağlı mənfi rəyin formalaşmaması üçün nə etməliyik? Yəni biz birgə mübarizə etməliyik, bizə qarşı mübarizə olmamalıdır. Fidan Quliyeva onu da vurğulayıb ki, Palmalı şirkətinin fəaliyyətsizlikdə təksirləndirilməyə heç kimin haqqı və hüququ yoxdur. Pandemiya vaxtında hamı evində oturarkən biz hamımız işləyirdik. Bizim vəkillərimiz gündə 2 dəfə gedirlər mübariz beyin yanına iki dəfə yanında oldular. Yəni biz onun üçün demək edəcəyi, bundan sonra da edəcəyi. Yəni kimsə də bizi buradan döndürə bilməz bu yoldan. Əgər mən canlı yayını açıb televiziya vasitəsilə və ya internet televiziyası vasitəsilə danışmıramsa, bu deməkdir ki, biz susuruq və biz heç bir şey etmirik. Bu çox yanlış bir düşüncələrdir. Palmalı siyasi quruluş deyil. Siyasi partiya deyil. Mübariz Məhsimov da siyasetçi deyil. Yəni müxalifət lideri deyil. Mübariz Məhsinov iş adamıdır. Xeyirsevər Azərbaycanlı fəxrimizdir. Yəni o fəxrimizdir. Onun da bizi buraxdığı bir əmanət var bu dəyərlə palmalı. Biz də onu qorumalıyıq. Satqınlar onun üstə üzə çıxır tək-tək. Hamısı məhkəmədə bəlli olacaq və mən 100% yüz əminəm ki, Mübariz bey orada qalmayacaq. Ən son məlumat ondan ibarətdir ki, Palmalı şirkətinin qurucusu Mübariz Mənsimovun işi ilə bağlı 27-ci İstanbul Ağır Cinayət Məhkəməsinin hakimi ona təqdim edilən ittihamnaməni və dəlilləri qəbul edib. Məhkəmənin vaxtı bu ilin sentyabr ayına təyin olunub. Məhkəmənin ictimaiyyət və mətbuat üçün açıq yaxud qapalı olacağı barədə məhkəmə heyəti qərar qəbul edəcək. Palmalı şirkəti bir daha bəyan edir ki, uca türk ədalətinə güvənir və inanır.